Azərbaycan ədəbiyyatı kimi mədəniyyəti də ötən əsrin 60-cı illərində özünün yeni dövrünü yaşayırdı. Amma belə hesab edirlər ki, Azərbaycan kinosu mədəniyyətin digər sahələri ilə müqayisədə daha cəsarətli və qətiyyətli idi. Kinoya gələn gənc nəsil cəmiyyətdə sovet ideologiyasının ütülənmiş prizmasından deyil, daha müasir, heç kimdən asılı olmayan prizmadan baxmağa çalışırdı. Moskvada kino təhsilini başa vurub Azərbaycana qayıdan Eldar Quliyev ilk tam metrajlı filmi Bir Cənub Şəhərində ilə Azərbaycan sovet kinosunun stereotiplərini qırdı. Azərbaycan sovet kinosunun Azərbaycan milli kinosuna çevrilməsi üçün unikal imkan yarandı. Eldar Azərbaycan kinematografiyasına açıq söz gətirdi. Bu, böyük bir hadisə idi. O, Bir Cənub Şəhərində filmi ilə və qalmaqal da qaldırdı film. Moskva da biraz nigaran idi bu bundan. Amma Allah qəni-qəni rəhmət eləsin, Respublikanın rəhbəri, unudulmaz Heydər Əliyev bu filmdə nəyisə gördü və onu çox ciddi müdafiə elədi. Sonraki Eldarın çox çeşidli, rəngarəng filmləri var. Lirika var, melodram var, psixoloji dram var, tarixi filmlər var. Eldar Quliyev həyatda nə qədər səmimi və qürurlu idisə, filmlərində də elə idi. Azərbaycanlı olması ilə həmişə fəxr edirdi. Onun istedadı, onun şəxsiyyəti, ümumiyyətlə, iradəsi və çox fəxr edirdi Azərbaycanla, Azərbaycanlılığı ilə özünün və hər zaman bunu söyləyirdi. Və Eldar bizim Azərbaycanlılar təşkil etdiyi diaspora ilə institutda bilirsiniz, yəni bir o zamanlar böyük qardaş kimi idi və onun üçün də bu hamımız üçün kinoda işləyən kim varsa hamı üçün bu böyük bir itkidir. Eldarın həyatda olmaması. Bir Cənub Şəhərdədən başlanan yol qisasla bitməli idi. Amma son vaxtlar səhhətində yaranan problemlər ona yeni film ideyasını həyata keçirməyə imkan vermir. Əfsuslar olsun ki, o son filmini çəkmədi. Onun bir filmi, artıq mən onu danışa bilərəm, o mənə söyləmişdi. Və mən sözün düzü o filmi ondan çoxdan gözləyirdim. Bu film qisas mövzusuna həsr olmuşdu. Və bununla da məlum olurdu ki, qisas mövzusu, yəni bağışlamaq mövzusu Eldar Quliyevin Bir Cənub Şəhərində filmindən tutmuş, Girov filmindən və sonuncu filmini ələ çəksəydi, bu bir qırmızı xətt kimi onun yaradıcılığında gedəcəkdi. Məlum oldu ki, onu ən çox Eldar Quliyev bir sənətkar kimi, bir insan kimi, bir vətəndaş kimi ən çox o qisas mövzusu, bağışlamaq mövzusu, yəni mövzusu həqiqətən də narahat edirdi. Eldar Quliyev kinomuzun Eldar rejissoru idi. Xırda məişət mövzularından tutmuş, Babək kimi monumental tarixi ekran işinə qədər bütün istiqamətlərdə mükəmməl düşüncə nümayiş etdirirdi. Bu, əsl Eldar düşüncəsi idi. Və bu düşüncə zaman-zaman Azərbaycan mədəniyyətinin dəyər sütunlarına çevrilirdi. Keçmişə ehtiram, gələcəyə açıq gözlə baxan ustad. Metrajı Əbədi Olacaq filminin ilk dublu isə mübarək olsun.